Burayı gördüyünüz sağ sıçanın donuz aşan hissəsidir deyilən bir yerdir. Yəqin ki, buradan olaq donuzlar aşanmış, nəymiş bilirəm. Daha da helə qalıbdır. Bu gölün o təpədən bu bərdək. Sizə bura gördüm bu ərazi belə donuz aşan gedir. Ki, sağ sıçanın ərazisi olan. Gördüğün at olan yer bu hisse olsa domuz aşan. Sarsı kendinin domuz aşan hissesi öyle yer. Sarısı.